Mən iqtisadiyyat kafedrasının dosenti Ofelya Səmədova. Salam əziz tələbələr. Biz keçən dəfə ay 8-də 7-ci mövzunu Təkmil rəqabətli bazarda firmanın davranışı mövzusunu öyrənmişdik. Yəni orada biz öyrənmişdik təkmil və qeyri-təkmil rəqabət nədir, təkmil rəqabətin, təkmil rəqabətli bazarın mahiyyəti, qısa müddətli dövrdə firmanın təklifi, firma və sahənin tarazlığı, təkmil rəqabət sahəsinin təklifi problemlərini aydınlaşdırmışdıq. Bugünkü dərsimiz isə 8-ci mövzudur, xalis inhisar bazarıdır. Biz bu mövzunu aşağıda qeyd etdiyimiz planlar əsasında öyrənəcəyik. Siz onu ekranda da görürsüz, həmin planları. 1-ci plan insanın iqtisadi təbiəti, 2-ci insanın tipləri, 3-cü İnsan şəraitinə pul gəliri və mənfəət, mən bir balaca burada dəyişliyəmisən, insanın iqtisadi nəticələri və e, insanların qiymət diskriminasiyasını eyni plana salmışam. Sonra insanların fəaliyyətin tənzimlənməsi, təbi insanın tənzimlənməsini isə birləşdirib bir planda izahını vermişəm. Sadə biz indi birinci plandan başlayaraq e, mövzunu təhlil etməyə çalışacağıq. İnsan anlayışı iri məsələlərlə əlaqələndirilir. Həqiqətdə isə həcm inhisarın mahiyyətini əks etdirmir. Bazarın fəaliyyət xarakterinin müəyyən edilməsi üçün iştirakçılar arasında rəqabət qüvvəsinin bölğüsünə baxmaq lazımdır. Bu qüvvənin kəmiyyəti isə bazar qarşılıqlı təsirinin iştirakçılarından hər birində alternativlərin olması ilə müşayiət olunur. Buna görə də inhsarcılığın mahiyyəti tərəfi kimi tam dəyərli əvəzləndiricilərin olmaması nəticəsində istehlakçıların alternativ seçim imkanlarından məhrum olduğu firma məhsulunun nadirliyi çıxış edir. Bazarda məhsulun yeganə satıcısı olur. İnhisar sahə təklifinin bütün həcminin bir satıcıda təməkküzləşməsidir. Qeyd etsək ki, inhsarçı üçün öz xüsusi vəziyyətini reallaşdırması imkanı güvvə rəqiblərinin olma, olmamasının nəticəsidir. Onda bu inhsarçıda inhsar hakimiyyətinin olması bazara digər satıcıların daxil olmasına maneçilik törədən sahə barierlərinin mövcud olmasından irəli gəlir. Mütləq, yəni xalis inhsar halında belə barierlərin dəf edilməzdir. Yəni sahə bazarına digər firmaların daxil olmasını təcrüb edənlərdir. Sahibər yerləri müxtəlif növə amillərin təsiri altında formalaşır. Bu zaman qeyd edilən amillər insan hakimiyyətinin mənbəələri kimi çıxış edir. İnsan hakimiyyətinin mənbəələrinə sahibazarla daxil olmaq üçün maneçilik yaradan və bununla da bazar üzərində bir satıcı tərəfindən nəzarət edilməsi imkanını təmin edən mənbələr daxildir. Onların təsiri həm bazar üzərində bilavasitə nəzarətin həyin olunmasında həm də daha aşağı istehsal xərclərinin təmin olunmasında təzahür edə bilər. Müəyyən fəaliyyət növünün aparılması və ya hansısa bir məhsulun istehsalı üzrə istehsalçıya verilən müstəsna hüquqlar daha tez-tez mütləq insanın meydana çıxmasına səbəb olan amildir. Digər bir amil istehsal resursları üzərində nəzarətdir. Yəni firma hansısa bir məhsulun istehsalı üçün əsas olan versusun təklifinin bütün həcmi üzərində mülkiyyətə malik olan zaman bu onun həmin əmtəənin bazarında inhisarını təmin edir. Bax, birinci sualımız, daha doğrusu planımız bu qədər. Biz bu planda deməli əsas budur. İn rəqa, inhisarın insan anlayışını öyrəndik və bu insan anlayışı haqqında da özümüzün fikirlərimizi qeyd elədik və qeyd elədik ki, Burda insan nədir? Yəni insan sahə təklifinin bütün həcminin bir satıcıda təmərküzləşməsidir. Həm də qeyd etdik ki, deməli bu zaman meyarlar lazım olur. Bu meyarlardan biri bir satıcının biz də bazara digər satçı daxil olmasa maneçilik görədən sahə bölayanı mövcud olmasından irəli gəlir. İkinci planımız qeyd etdik ki, firmanın insan hakimiyyəti hər hansısa bir mənbəyə eyni zamanda Bir neçə mənbəyə əsaslana bilər. Belə mənbələr nə qədər çoxdursa, firmanın inhisarçı vəziyyəti daha çox sabit olacaq. Bununla bərabər inhisarçı hakimiyyətin zaman aspektinə baxılan mənbələri müxtəlif sabitlik dərəcəsinə malik olur, çünki bu da nəticədə inhisarın sabitliyini də müəyyən edir. Buna görə də inhisar hakimiyyətini formalaşdıran amillərin fəaliyyətinin sabitliyindən asılı olaraq insanın bir neçə tipini ayıra bilərik. Qapalı insan. Qapalı insan o yerdə mövcud olur ki, bazarda firmanın insanın vəziyyəti ona qanunvericilik yolu ilə müstəsna hüquqlarının təhkim edilməsi ilə müdafiə olunur. Bu da digər firmaların sahə bazarına girməsinə imkan vermir. Bu insan tipinə deməli qapalı insan tipinə metroloji və sanitar xidmətləri poçt və telegraflar aiddir. Digər açıq, digər tipi isə açıq iqtisaddır. Açıq iqtisar o halda meydana gəlir ki, iqtisar hakimiyyətinə malik olmaq firmanın özünün müəlliflik nailiyyətlərinin nəticəsidir. Yəni yeni məhsul, yeni texnologiya, marketinqdəki nailiyyətlər və s. Açıq iqtisad tipinin spesifikliyi ondan ibarətdir ki, o həmişə müvəqqəti xarakter daşıyır. Yəni yeniliklərlə əlaqədar bazar üstünlüklərinin sürətli sürəti çıxarla bilə və ya rəqiblərinə keçə bilər. Digər insar isə təbiî insandır. Təbiî insar o halda meydana gəlir ki, bazar həcminin məhdudluğu və əhəmiyyətli müsbət miqyas effekti nəticəsində ən az orta istehsal xərclərinə bütün bazar tələbinin yeganə istehsalçı tərəfindən ödənilduğu zaman nail olunur. Bu tipə enerji şəbəkələri, dəniz yolları, dəmir yolları, boru kəmər nəqliyyatı, kommunal xidmətləri daxildir. Bu cür insanlar onların fəaliyyətini tənzim edən dövlət rəhbərliyi altında aparılır. Deməli bizim insanın bu qeyd etdiyimiz kimi üç tipini qeyd etdik və onların e, kiçik şəkildə də olsa xülasəsini verdik. İndi isə üçüncü suala keçirik, yəni insan şəraitinin funksiyaları və mənfəəti Bazar modeli kimi xalis insanın müəyyən edici xüsusiyyəti ondan ibarətdir ki, bir firma sahəni təmsil edir. Buna görə də bazar tələb əyrisi eyni zamanda insarcının məhsulun tələb əyrisidir. Beləliklə insarcı firma tələbin mali əyrisi ilə rastlaşır. Mali tələb əyrisi onu göstərir ki, firma bazar hakimiyyətinə malik olur. İnsarcı firmanın məhsuluna tələb isə qiymət üzrə qətiyən elastik deyil də. Bu da onu prinsipyal olaraq təkmil rəqabət firmalarından fərqləndirir. Maliyyə tələbəyirsə olan firma üçün orta pul gəliri əyrisi bazar tələbi əyrisi ilə üst-üstə düşür və bazar qiymətləri əyrisidir. Bu zaman son hədd pul dəsti, bu zaman son hədd pul gəliri əyrisi bazar qiymətləri əyrisindən aşağıda yerləşəcək. Deməli bu onu göstərir ki, insar şəraitində son həq pul gəlirləri başlanğıc nöqtənə istisna etməklə qiymətə bərabər deyildir. Mənfəət ümumi pul gəlirinin səviyyəsi ilə üm, deməli ümumi xərclər biz bunu TRQ ilə işarə eləyirik və TCQ arasındakı fərqi təcəssüm edir. Deməli mənfəət ümumi pul gəlirinin səviyyəsi ilə ümumi xərc arasındakı fərqi təcəssüm etdirir. Ona görə də mənfəətin maksimal e, maksimallaşdırmaya cəhd edən firma təklifi o vaxta qədər artacaqdır ki, bu ümumi pul gəlirinin artmasına səbəb olsun. Bir halda ki, ümumi pul gəlirinin səviyyəsinin dəyişiklikləri qiymətdəki və miqdardakı dəyişikliklərdən irəli gəlir, onda pul gəlirini maksimum səviyyəsi elə bir tələb həcmində nail olunur ki, Bunun üçün qiymət elastikliyi vahid elastik olur. Yəni EP bərabər -1 olur. Sonra isə aşağı düşməyə başlayır. Bundan belə bir nəticəyə gəlir ki, insancaq öz təklifini elə tənzim edəcəkdir ki, həmişə tələb əyrisinin elastik hissəsində qalsın. Bu vahid elastiklikdən yüksəkdə yerləşir. Mən əvvəldən qeyd elədiyim kimi, indi burada 4-cü və 7-ci planları birləşdirib birlikdə izah edəcəm çünki onlar bir-birinə bitlavası tamamlayır. Bazar strukturunun, iqtisadi səmərəlliyinin, qiymətləndirilməsi, bazarın təşkilinin, resursların rasionan yerləşdirilməsi və optimal dəstə daxil edilmiş nemətlərin daha az xərclərlə istehsalını təmin edən bu tipin iqtidarı əsaslanır. Bunda, bunlar hamısı səmərəlliyin meyarlarıdır. Bunların yerinə yetirilməsi zamanı İstehlakçı və istehsalçı artıqlığının məcmu kəmiyyəti, yəni ictimai rifah maksimum olacaq. Hərçənd ki, təkmil rəqabət və insar modellərində firmalar təklifin optimallaşdırılmasının etdiyi prinsipi, etdiyi prinsipi, eyni prinsipi rəhbər tuturlar. İstehsal və tələbin analoji funksiyalarında uzunmüddətli bazar tarazlığının nəticələri müxtəlif olacaq. Birincisi, insarçının məhsul vahidinə görə təyin etdiyi qiymət təkmil rəqabət zamanı təyin oluna biləcək qiymətlərin yüksəkdir. Bu da bazar hakimiyyətinin reallaşdırılmasına dəla dəlalət edir. İkincisi, sadəcə desək, insarçı həddindən artıq az istehsal edir və həddindən artıq bahadır. İnsar qiymətinin son hədd fərqlərini üstələməsi resursların bölüşündəki səmərəssizliyi göstərir. İnsar hakimiyyətinə malik olan firma üçün bu hakimiyyəti mümkün qədər daha tam reallaşdırmaqca cəhd etmək lazımdır. Deməli, bu zaman firma qarşısında duran vəzifənin mahiyyəti ondan ibarətdir ki, istehsal güclərini ehtiyatlarını reallaşdırmaqla yaxud təklifi artırmaqla qiymətin eyni zamanda aşağı salınması nəticəsində ümumi pul gəliri itkisinə yol verməməkdir. İkincisi Firma bu qrupların onların tələb xüsusiyyətlərinə uyğun olaraq identifikasiyası mexanizminə malik olmalıdır. Üçüncüsü, firma arbitrajlaşdırmanı yaxud istehlakçıların müxtəlif qrupları arasında nemətlə ticarəti istisna etməyə qadir olmalıdır. Qeyd edilən şərtlərin təzahür etməsindən aslı olaraq firmaların qiymət diskriminasiyasını və onun tətbiq etdiyi üsulları reallaşdırmaq imkanları müxtəlifdir. Qiymət diskriminasiyasının 3 tipi fərqləndirilir. 1-dərəcəli qiymət diskriminasiyası, yəni təkmli diskriminasiya qiymətin elə diferensiasiyasını əks ettirir ki, bu zaman hər bir alıcı üçün onun gəlir səviyyəsindən asılı olaraq fərdi qiymətli təyin olunur. 2-dərəcəli qiymət diskriminasiyası o zaman mövcud olur ki, Alışın həcmindən asılı olaraq qiymət diferensiasiyası olunur və müxtəlif qrup alıcılar üçün müxtəlif səviyyədə təyin edilir. 3-cü dərəcəli qiymət diskrimin diskriminasiyası, yəni segmentləşdirilmiş diskriminasiya insar hakimiyyətinin reallaşma üsuludur. Bu zaman məhsulun qiymətinin diferensiasiyası bazarın segmentləşdirilməsi əsasında həyata keçirilir. Bəs bazarın segmentləşdirilməsi nədir? Bazarın segmentləşdirilməsi dedikdə Tələbin xüsusiyyətlərindən əslü olaraq alıcı qruplarının ayrılması başa düşülür. Bu müxtəlif parametrlər üzrə alıcıların üstünlükləri, onların gəlir səviyyəsi, zaman, zaman amili üzrə həyata keçirilə bilər. Nəhayət 5-ci, 6-cı plan, yəni mən dediyim əvvəldən yenə qeyd etmişəm, burada yenə birləşdirmə aparmışam. Təbii insar burada yəni insanların fəaliyyətinin və təbii insanların tənzimlənməsinin Bir yerdə izah etməyə çalışmışam. İnsanın fəaliyyətinin tənzimlənməsi insan təzahürlərinin məhdudlaşdırılmasına yönəldilmişdir və qiymətin aşağı salınması və məhsul buraxılışının artırılması məqsədi ilə aparılır. Bu qanunvericilik və iqtisadi xarakterli tədbirlər vasitəsilə həyata keçirilir. Siz orada mühazirədə görürsüz ki, onu cədvəl şəkildə həm qanunvericilik tədbirlərini, həm də iqtisadi tədbirləri əks etdirmişik. Bunlar birləşdirilmiş şəkildə anti-insan tənzimlənməşli sistemi təşkil edir. Deməli, insanların fəaliyyətinin tənzimlənməsinin qanunvericilik tədbirləri, bazarlarda insan təzahürləri, hətta haqsız rəqabətin aradan götürülməsinə yönəldilmiş hüquqi normalardır. Qanunvericilik tədbirlərinə daha çox qiymətlər və bazarın bölgüsü barədə müqavilələrin qadağan edilməsi, bazarın bölgüsü, birləşmələr üzərində nəzarətin təyin olunması, hakim mövqe tutan satıcılar tərəfindən istehlakçılara göndərilən xidmətlər dəstlərinin tənzimlənməsi daxildir. İnsanın fəaliyyətinin tənzimlənməsinin iqtisadi tədbirləri bu onların köməyi ilə satıcıların Bazar hakimiyyətini reallaşdırılması imkanları məhdudlaşdırılan iqtisadi alətlər dəsildir. Bu alətlər içərisində mühümləri qiymətlər və mənfəətlərin birbaşa və dolayı tənzimlənməsidir. Həmçinin iqtisadi tədbirlərin məhsula vergi qoyulışı, qiymətlərin tavanının təyin edilməsi, üstəlik mənfəətə vergi qoyulışı, mənfəət norması həddindən tə, həddinin təyin edilməsi daxildir. Təbii inhisar elə bazar strukturunun tipidir ki, bazarda ən az orta istehsal xərclərinə yalnız bütün bazar tələbinin ödəlməsi halında nail olunur. Başqacır ifadə etsək, təbii inhisar 2 halda meydana gəlir. Əhəmiyyətli müsbət miqyas effektinə mal olması və bazarın məhdud həcm zamanı. Ancaq hər iki halda onun məzmunu tərə, məzmun tərəfi eynidir. Yəni rəqabət isteh, rəqabətli istehsal xərclərinə nəzərən daha aşağı istehsal xərclərini təmin etmək. Təbii inhsar miqyas effekti əsaslanaraq o zaman meydana çıxır ki, bu zaman sabit xərclərin böyük payının olması ucbatından miqyas effekti o qədər çox olur. Təbii inhsarın məhsuluna qiymətin tənzimlənməsi bir sıra problemlərlə qarşılaşır. Təbii inhsarla inhsarlarla bağlı meydana çıxan problemlərin radikal həlli üsulu Sahə bazarının insarsızlaşdırılmasıdır. Buna texnologiyanı dəyişdirməsi yolu ilə nail olunur. 19-cu əsrin sonundan etibarən sənayicə inkişaf etmiş ölkələrdə, xüsusən də ABŞ-da insarsızlığa qarşı, yəni insarsızlaşmaya qarşı müəyyən qaydalar müəyyən olmuşdur. 3 bit qanunvericilik aktını qeyd edə bilərik. 1890-cı ildə qəbul olunmuş Sherman qanunu ticarətin gizli insarsızlaşdırılmasına İnhisarlaşdırılmasına, bu və ya digər sahədə vahid nəzarət olunmasına, qiymətlə bağlı danışıqların aparılmasına qadağa qoyulmuşdur. 1914-cü ildə isə qəbul olunmuş Fleton qanununda gün satış sahəsində məhdud işgüzar fəaliyyətin aparılmasına, cari rəqabətlilik spesifikasından irəli gəlməyən qiymət diskriminasiyası aparılmasına müxtəlif şəkildə birləşmələrə qadağa qoyulmuşdur. 1936-cı ildə qəbul olunmuş Petmen qanunu bu qanunda ticarət sahəsində məhdudlaşmaya səbəb işgüzarlığın aparılmasına və s. istiqamətlər qadağalar göstərilmişdir. 1950-ci ildə Kleiton qanunlar Sheller Kefover düzəlişi edilib. Əgər Kleiton qanunda irə, iri firmaların üfüqi birləşməsinə yol verilmişdirsə, Sheller Kefover düzəlişi isə belə firmaların şabuli birləşmələrinin məhdudlaşdırılmışdır. Deməli biz verilmiş mövzuda verilmiş bu planları izah edərək bugünkü mövzumuzu başa çatdırdıq. Diqqətinizə görə təşəkkür edirəm.